Sen ver diyorsun. İsteyen doldu orada. Gel sen. Sol tarafı tamamdır.
Sol Orası yedin arkadaşlar. Seyreler diyor.
Keçin, yolu kəs. Nə məni bu cədə verirsən, nə qafan. Heç kim səni düşdümü? Sən keç arxaya çıxılar. Canım dayı görmeye geldi. Kimisə öldürəsə, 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 kimisə
İtiraz hakimiyyəti, itiraz hakimiyyətini hamısı öz bildiklərini eləyirlər. Hamısı öz bildiklərini eləyirlər. Məmurlar qudurub, uşaqlar da beş bətə. Günahkar elə hakimiyyətin özündə, başlı da. Hamısından bir bu soyuqlar, bir-birə məmurlar, qurubdur zəndi var kimi. Həmən Kərəm Məsələn qıdası Elmar Məlif, Gəncəl Zəbbar başlı bir eləsin. Onun qarışı xanlar qəliyib. Bütün o şəhidənlərin nəfətən qeyrətli olanları oğlanı öz başını eləyib. Onu da həmən bir dəfə sədə çıxarayıblar mahkumu qədir. Bu millətin dini sattı, bahadını kətti. Millətin Suriyyə sattı. Bu millətin qanını oturur. Ərəbləri yığıblar, ərəblər. Ərəblər dəni bizim qızlarımızı kömürüyor. Kömürüyor bizim qızları. Qalqın almısı. Sabahımız yüzüm var mı? Bin dənə kəlisi var. Ərdələr sayıqlar yoxdur. Sən kimin, o kimin bu kimin başına gələdi, sana hamı bu başına gələdi. Ərdələr gönül alqanlar başlanır. Bir kəlmə deyən bir kişi. Uşağın Ne yaptın? Hele gazilerimizi hele vurup dövüyorlar. Korkar gönle kadar kudurup ki hele gazileri dövüyor. Düğümde hamısın diyor. Çıkında hamısın, çıkında. Düğüm sözünü diyor. Kasta da hekim olarak bir dövüş. Sabah dinle ki dövüş. Hansı adam dövüşer böyle şeyden sonra? Hansı adam gidip dövüşer? Hiç kim dövüşme? Milləti qırıb çatırlar ki. Qardaşlar, mən bu dövlətə yaşamağa şəxsən imkan vermir. Qoymurlar, yaşamaq üçün sənə bir çıxı satır. Bu millət nə? Bu da mənim millətim. Bu kimi. Mən də buradan da bu dövlətə gəlsəm. Hallo.
Ermənilərə qarşı. Ermənilər maçını alsın, təbii olsun sonra. Ki Allahın xatirinə. Lütfən. Allah Allah ey alasın başını. Baş sağ. Danış da. Baş çıxart. Çıxart bu səs. Yan masalar da istəyirik. Bu da heyətin biri. Allah yuvarlasın. Siz də yaxındır. Laylay çağırırlar. Biz Qarabağlıyıq. Elə uşaqlar özləri qalır. Ona mən sizə də deyim, biz haqlıyıq. Amma çarəsi yox. Zəhmət olmasa çəkilin bəri. Ya da səksin bağlamayaq, zəhmət olmasa, ay xanım. Ya, xanım biri də erməli. Zəhmət olmasa gəlin bəri, ya da səksin bağlamayaq. Ufak olsalar bu boyda 10 milyon da əsarı kaldırsa sağlayacaklar. Korkak bu var. Koy dinle Ali, söyleyin. Korkak bu var. Korkak bu var. Ne diyebilirim? Geli geli koymurlar ki bak. Alırsak da 10 bin imanı. Sözümüzü deməliyik, deməliyik, dinc əhali sözünü deməliyik ki, bizim dərdimiz budur, bizim şəhərimiz budur, xəstəmiz var, açından öləmiz var, bulan olur. Hamı vətən olur, ne burdakılar qıraq adam deyil, birbirimizin ətini yemeyək, birbirimizin hakimiyyətimizi qıraq inşallah, elə olar. Zəhmət olmasa piyada səksin boşaldı. Xahiş edirik. Xahiş edirik. Ay xanım. Zəhmət olmasa piyada səksin boşaldı. Zaman keçə bilmir. Xahiş edirik. Gəlin keçin belə. Gəlin keçin belə. Xahiş edirik. Gəlin keçin belə. Gəlin keçin belə. Gəlin bura uşaqlar, bəhanə edirlər yolu boşaltın. Ancaq siz bizim millətimizdəsiniz. Balam. Siz məcbursunuz. Ancaq siz də qalırsınız. Heç kimdən heç bir qablar sonra qızarsınız. Qurban olaram sizə. Sən qoy sözümü deməliyəm. Siz də amınızın, bacınızın biz. Valla. Xaşırı kesin. Xaşırı kesin. Xaşırı kesin. Xaşırı kesin. Gəl, zəhmət olmasa, xanım, zəhmət olmasa. Belə, ay oğlum, mənə qarq onu qabağına sizdir. Maşın var mı? Zəhmət maşın var mı? Yanma. Ay, başka söz demirəm. Allah korusun da olasın.
maşınım. Bir de iyi gözler ha. Ay millet! Su var.
Koy açılsın evde aldın mı? Sürüklemeyin be, sürüklemeyin. Al, al. Sen çek o tarafa. Seçmeyin, kaç seçmeyin, gözüm gidersin. Düzeldi, üstün düzeldi, seçmeyin onu. Üstün düzeldi. Üstün düzeldi. Seçin o kenara, otursun. 30 lira, yüreği verir, 30 lira. O tercih yardım var, sen geliyorsun. Yoktur ben tercih edeyim, bu arada polis yardım var. Tercih yardıma sen geliyorsun. Tercih yardım lazım. Yoktur, bir tercih yardım çalın da, tercih yardım. Tercih yardıma sen geliyorsun. Sen yıktılar yere öldürdüler. Buraya getirdiler. Yok, hanımlarıydı da getirenler hiç ne demediler getirende. Sürte sürte getirdiler. Kadınlar. Beş. Tuzla muhtarı beş. Yani ne bilirdim yalnız kişi polisleri. Sağda sarayla bağlı. Aksi orada başlayıp başlamayıp haberiniz yoktu. Evet, evet.
Hazır.
başlamışıq. Biz də başlamışıq. Çəkişə gəlmişəm. Qarabağ alınmıyor, Qarabağ yoluna da durmuyor.